Kvadrat təmini ilə bağlı test tapşırıqlarını həll edərkən biz çox rast gəlirik. Hər hansı bir parametrdən asılı kvadrat təmini verilir. Bizdən soruşulur ki, bu parametrin hansı qiymətində və yaxud da qiymətlərində bu kvadrat təmini yalnız bir kökü sıfırdır və yaxud da köklərindən yalnız biri sıfırdır, yaxud da hər iki kökü sıfırdır. Bugünkü video dərsimiz də bu barədədir. Bizə hər hansı bir kvadrat təmini verilib. AX kvadrat üstəgəl BX üstəgəl C bərabərdir 0. Burada A fərqli olmalıdır 0. 1. Bu kvadrat təmini köklərindən yalnız biri, köklərindən yalnız biri sıfırdırsa, bu o vaxt olur ki, B sıfırdan fərqli olmalıdır. Ama C sıfır olmalıdır. Yəni AX kvadrat plus BX plus C bərabər sıfır kvadrat təmini. Köklərindən yalnız biri o vaxt sıfır olur ki, və yaxud da yalnız bir kökü o vaxt sıfır olur ki, B sıfırdan fərqli olmalıdır. Ama C sıfır olmalıdır. 2. Hər iki kökü sıfır olmalıdır. Hər iki kökü sıfır olmalıdır. Hər iki kökü o vaxt sıfır olur ki, B də sıfır olmalıdır, C də sıfır olmalıdır. Yəni B bərabərdir, C bərabərdir, sıfır olmalıdır. Bir də bir misala baxaq. M parametrinin hansı qiymətində, yəni M soruşulur bizdə, X kvadrat plus 5X üstəgəl M plus 3 bərabərdir 0. Kvadrat təmininin köklərindən yalnız biri 0'dır. Biz dedik ki, bu kvadrat təmininin köklərindən yalnız biri 0'dırsa, bu o vaxt olur ki, B gərək 0'dan fərqli, C 0 olmalıdır. Bizdə B 5 deyil, zaten 0'dan fərqli. Çünki biz əgər bu təmininlə bunu müqayisə etsək, AX kvadrat, BX 1 də C, A 1'dir, B 5'dir, C də M plus 3'dir. B zaten 0'dan fərqlidir, 5'dir. Deməli, burada M plus 3 sıfır olmağı kifayətdir. Buradan da alıram ki, M bərabərdir mənfi 3. Yəni, M'in mənfi 3 qiymətində. Bu təmin köklərindən yalnız biri sıfır olur. Növbəti misal. M'in hansı qiymətində yenə bizdən M soruşulur. 3x kvadrat minus m plus 2x üstəgəl m kvadrat minus 4 bərabərdir 0. Təmininin köklərindən yalnız biri 0'a bərabərdir. Biz dedik ki, b gərək 0'dan fərqli, c gərək 0 olmalıdır. Yəni, mənfi m plus 2 sıfırdan fərqli olmalıdır. Çünki B bizdə mənfi M plus 2-dir. Bir də C sıfır olmalıdır. M kvadrat minus 4 bərabərdir 0. İkisi eyni vaxtda ödənməlidir. Buradan alıram ki, M fərqlidir mənfi 2-dən. Burada da alınır ki, M plus minus 2-dir. Adi bir tənlikdir. Hər ikisini ödəyən M bərabərdir 2-dir. Çünki M'in 2 qiymətində həm bu ödənilir, həm də bax, birinci təmini ödənilir. M'in 2 qiymətində bu təminin hər iki kökü sıfıra bərabər olur. Növbəti belə bir misal. 3. K parametrinin hansı qiymətində x kvadrat üstəgəl k vura k plus 2 x üstəgəl modul k minus 2 bərabərdir 0. Təmininin hər iki kökü 0'dır. Hər iki kökü 0'dırsa, gərək B də, C də 0 olmalıdır. Bizdə B k vura k plus 2'dir. Bu da 0 olmalıdır. Və bir də modul k minus 2, bu da 0 olmalıdır. Eyni zamanda. Birinci təmininə alıram ki, k 0, k mənfi 2'dir.
Bu ikinci tənliq Hasan da mod OK bərabərdir 2'dir. K da buradan mənfi 2 ve 2'dir. K mənfi 2, K bərabərdir 2. Burada ortak kökü götürürəm. Çünki hər ikisini sıfır etməlidir. Hər ikisini sıfır edən görürəm ki, mənfi 2'dir. Deməli, K'nın mənfi 2 qiymətidir.